Azərbaycan yığması FIFA reytingində 3 pillə geriləyib. Kanal 10 TV APA-ya istinadən xəbər verir ki, yığmamız aprel reytingində dünyanın 124-cü komandası olacaq. Belə ki, millimizin hesabında 1142,25% xal olacağı dəqiqləşib. Xatırladaq ki, komandamız Avro 2024-ün seçmə mərhələsində Avstriyaya 1-4, İsveçə 0-5 hesabı ilə uduzub və bu, millinin 3 pillə geriləməsinə səbəb olub. Belə ki, Niger, Qambiya və Mərkəzi Afrika Respublikası da siyahıda millimizdən öndədir. Qeyd edək ki, FIFA reytingi aprelin 6-sında açıqlanacaq.